bu sualın cavabını axtarırlar ki, insan niyə ibadət etməlidir? Nəyə görə ibadət eləməlidir? Növbəti sual gəlir ki, mən necə ibadət etməliyəm? Nə qədər ibadət etməliyəm? Bu suallar içində ən ibtidaisi, mən niyə ibadət etməliyəm sualıdır. Bugün dini ədəbiyyatın böyük bir hissəsi insanları ibadətə yönəltmək üçün yazılır. Bu o qədər də normal bir hal deyil. Çünki ibadət insanın fitrətinin tələbidir, istəyidir. İnsanı uzun-uzadı dəlillərlə ibadətin vacibliyi barədə qane etməyə ehtiyac olmamalıdır əslində. Çünki Allah insanı elə yaradıb ki, ibadət labüddür insan üçün, labüd olmalıdır. Onun obyektiv səbəbləri var ki, niyə insanlara uzun-uzadı izah etmək lazım olur ki, ibadət vacibdir, insan ubudiyyət üçün yaranıb, bəndəli üçün yaranıb. Amma bugünkü söhbətimiz bizim ibadət etmək istəməyənlərə aid olmayacaq. Bizim bugünkü söhbətimiz daha yaxşı ibadət etmək, daha keyfiyyətli ibadət etmək istəyənlərə aiddir. Duadan çıxış edərək. İnsanlar var ki, ibadət edir. Bu artıq o mərhələni keçib. Amma istəyir ki, bu ibadəti ləzzətlə yerinə yetirsin. Keyfiyyətli şəkildə icra eləsin. Onsuz da bu ibadəti yerinə yetirir. Bir işi görəcəksənsə, ondan ləzzət almaq istəyərsən. Gözəl şəkildə onu eləmək istəyərsən. O kəslər ki, ibadətin fəlsəfəsini anlayıblar və biliblər nə üçün ibadət etməlidirlər, bunların arzusu istəyi nədir? Bunların problemləri nədir? Bir daha deyirəm, insanlar müxtəlif kateqoriyalara ayrılır. Əslində, İctimai düzən, dünyaya hakim olan bu dəyərlər sistemi insanı ibtidai fitrətin ibtidai tələblərindən uzaq salıb. Ona görə biz vaxt ayırmalı oluruq ki, bəzi fitrətdən gələn şeyləri insana anladaq. Biraz dünyanın çərxi çevrilib, dəyişib. Əslində normal halda, düzən normal olanda insan bunu rahat anlayır ki, bəli, mən baxır hər tərəfə, baxır özünə, deyir ki, mənim İbadətdən başqa bir işim yoxdur, məqsədim yoxdur yaradılışımın. Amma indiki şəraitdə belə deyil. İnsanlar elə bu sualı görsən davamlı verir. Bunun müxtəlif səbəbləri ola bilər. Bir, təbliğatın təsirindən onlar inşallah ayılarlar. Amma bir qrup insanlar var ki, xəstəlik səbəbindən hey dəlil tələb edirlər. Dəlil tələb etmək heç də həmişə ağıllılıq əlaməti deyil, bəzən mərəz əlamətidir, bəzən xəstəlik əlamətidir. İnsan var 200 ildə yaşasa, hər il ona müxtəlif məsələlərlə bağlı dəlil sübut gətirsə, yenə də deyər, mənə çatmadı, məsələn, ibadət nə üçündür? Bu qrup insanları Quran xəstə insanlar kimi dəyərləndirir. Əlbəttə, bunu hamıya bugün aid eləmək olmur. Bəziləri isə ki, burada oturanlar artıq yönəliblər, ibadət yolundadırlar. Sizin dərdiniz ibadət edib etməmək yox, daha keyfiyyətli ibadət etməkdir. Bu bizim hamımızı düşündürür, düşündürməlidir ən azı. Keyfiyyətli ibadət və Məkarimul Əxlaq duasının bu hissəsi ibadət edənlər üçündür. Keçən dəfə dedim, indi bir daha xatırlayıb, tərcüm eləyib, qısa şəkildə İzah eləyəcəm inşallah. Vakfini mə yəşğalunil ihtimam bihi və stəamilni bimə təsəluni qədən ənhu və stəfriq əyyami fimə xələqtəni ləhu. Deyir ilahi, mənim ehtiyaclarım var. Dünyəvi ehtiyaclarım var. Mən dünyada yaşayıram. Bura cənnət deyil. Cənnətdə bilirsiniz, ehtiyac yoxdur.
cənnətdə bütün nemətlər ləzzəti artırmaq üçündür. Burada biz yeyirik ki, yemək ehtiyacımızı aradan aparaq. İçirik ki, susuzluq ehtiyacımızı aradan aparaq. Cənnətdəki yemək içmək susuzluğu, aclığı aradan aparmaq üçün deyil, ləzzəti artırmaq üçündür. Ona görə deyirlər, oradakı maddi nemətlər də mənəvi nemətlərlə qarışıqdır. Amma dünya belə deyil. Dünyada yemək, içmək, ehtiyaclar, iş, dərs, xəstəlik, müxtəlif məsələlər var ki, onları həll etməliyik. İlahi, mən anlayıram ki, mənim əsas işim bəndəlikdir. Sənin üçün yaranmışam mən, sənin üçün yaşamalıyam, səndən ləzzət almalıyam. Bu mənim əsas işimdir. Duanın mahiyyətini açıqlamaq istəyirəm. Mən səndən başqa nədənsə ləzzət alsam, səndən ləzzət ala bilməyəcəm. Heç kəs bu haqda bəlkə az düşünüb. Bilirsiniz, insan Allahdan başqa nədənsə ləzzət alırsa, Allahdan ləzzət ala bilmir. Bizim ruhumuzun bütün quruluşu buna görədir ki, biz Allahla daim təmasda olaq. Ona qulluq edək və bu qulluqdan zövq alaq, ləzzət alaq. Bu bizim var olmağımızın, yadınızda 30 gün Ramazan ayında mən danışdım bu barədə. Bizim problemlərimizin çoxu həyatda bilirsiniz nədən yaranır? Bizim ayrı-ayrı şeylərdən daha artıq gözləntilərimiz olur. O şeylər bizim arzuladığımız gözləntini bizə verə bilmədiyi üçün biz, bax bizim içimizdə hallar olur, narahatçılıq halı, müxtəlif ağrılar, acılar, bu nədən yaranır? Biz müxtəlif məsələlərdən lazım olduğundan artıq gözləntidə oluruq. O gözləntimizi doğrulda bilmir, ailə doğrulda bilmir. Çünki gözləntini qaldırıb, o hətta çatdırıb ki, ailənin gücü yoxdur o gözləntini təmin etsin, ona görə boşanma çoxalır. Məsələn, həyatdan gözləntisini, ayrı-ayrı ləzzətlərdən gözləntisini o qədər artırır ki, onlar ona verə bilmədiyi də darıxmaq gəlir, sıxılmaq gəlir. Yaşaya bilmir rahat. Amma insana din təlqin edir ki, sənin ruhun bir ölçüsü var ki, ona ləzzəti ancaq, ona uyğun ləzzəti ancaq Allah verə bilir. Bu insanın əzəmətinin göstəricisidir. Sənin yeganə ləzzət mənbəyin Allahdır, ona bağlansan, lazım olan porsiyada ləzzəti sənə verə biləcək. Qeyri şeylər səni ancaq və ancaq məyusluğa düşər edəcək, ümitsizliyə düşər edəcək. Sənin problemin budur ki, sənə yalan deyiblər, özün özüvə yalan demirsən, özün özünü aldatmısan, reallıqla təxəyyülün arasında ciddi fasilə var, ciddi ixtilaf var, reallıq bir başqa şeydir, sənin xəyalların bir başqa şeydir. Allah bizə qısası bunu başa salır peyğəmbərləri vasitəsilə ki, səni insan özüm üçün yaratmışam. Sənin ruhun rəqsi, əyləncəsi, ən zövq aldığı zamanı namaz vaxtıdır, ibadət vaxtıdır. Sənin üçün başqa şeyin ləzzəti yoxdur. O səni qanə edə bilməz. İnsan bu tərz təfəkkürlə yaşayanda onda dünyanın əziyyətlərinə dözə bilir. Deyir, dözürəm ki, bir gün sənin ağuşunda olacam, Allaha deyir. Sənin qoynunda olacam. Buna görə dəyər dözməyə, yoxsa dəyməz dünyaya dözməyə. Bu dünyanın heç nəyi bizim ölçümüzdə deyil, bilirsiniz. Bu dünyanın heç nəyi biz uyğun deyil. Bu dünyada hər şey yarımçıqdır, biz bir nəhayət şey istəyirik. Ona görə bu dünya ilə bizim ruhumuz arasında kəskin ziddiyyət, dava yaranır. Biz var gücümüzlə çalışırıq, dünyanın sokunu çıxardaq ki, bu bizi qan eləsin, eləmir. Eləmir, gücü çatmır. Qabiliyyəti çatmır. Ona görə biz düşürük depressiyaya, bizim bütün ictimai düzənin də problemi budur. Mən həmişə bunu demişəm ki, insanın tərifindən başlamaq lazımdır. İnsan kimdir, nə istəyir, sualına cavab verməsən, ictimai siyasi formasiyalar hamısı süquta uğrayacaq və yoracaq insanı və bezdirəcək və insanı dalana doğru aparacaq, necə ki, aparmaqdadır və aparıb da indiyə qədər. Mən Allah üçün yaranmışam, bunu başa düşsəm, onda bəli, çətinliklərə bir başqa gözlə baxmalı olacam.
Onda görəcəm ki, dəyər əziyyət çəkməyə. Çünki əldə etdiyim ləzzət bu əziyyəti təsirsiz eləyəcək. İnsan adlı varlığı belə qurublar, belə yaradıblar, möminlər, imanlılar demirəm, insan adlı varlığı belə yaradıblar ki, o həyatının ən şirin anlarını Allaha ibadət etdiyi halda yaşasın. Bunu belə yaradıblar. Bunun quruluşu belədir. Odur ki, Peyğəmbər azan vaxtı Bilala deyirdi, hər sözünün məsumların mənası var, məsumların bütün sözlərinin. Deyirdi ki, ərihna ya Bilal, bizi rahatlandır, bizi dincəld azan verməklə. Müəzzin idi də Bilal Həbəşi. Azan vaxtı deyirdi, demirdi ki, dur, azan ver, namaz qılaq, vacibdir məsələn bizə. Deyirdi, bizi dincəld, ruhumuzu rahatlandır. Biz isə zorla özümüzü ibadətə gətiririk azan vaxtı. Zorla gətiririk. Zorla da öz əlimizdən çıxmaq istəyirik. Əssəlamu aleykum və rəhmətullah qaçmaq istəyirik. Həqiqətən budur. Mən heç vaxt bilirsiniz, mənim üslubumda kimisə danlamaq üslubu olmayıb. Biz beləyik, biz bədbəxtik. Bunu demək istəmirəm. Mən reallığı danışıram və heç kəsə də səlahiyyətim yoxdur ki, kimisə danlayayım burada. Hamısı özünə görə səviyyəli, ağıllı, zəkalı insanlardır. Yəni biz bir insan olaraq insanın problemlərini araşdırmağa çalışırıq. O kəslər ki, bilir nə üçün yaranıb, o kəslər həyatdan lazım olan zövqə ala bilir. Allah da deyir ki, sən mənim ölçümdəsən. İnsana belə qiymət verir. Ləqəd kərrəmna bəni Adəm, biz səni ayırdıq. Səni heç nə qanı edə bilmir. Səni heç nə başqa, məndən başqa heç nə qanı edə bilmir. Sənin yeganə ləzzət mənbəyim mənəm, mənə ruhun bir kanalı var. Onunla mənə bağlan, feyz sən ruhuna axsın ki, sən aram olasan. Sənin ruh qabın o qədər böyüdür ki, səni məndən başqa heç nə doldura bilmir. Ona görə İmam Səccad əleyhissalam nə deyir? Deyir, İlahi, məni məşğul elə o işlə ki, onun üçün məni yaratmışsan. Onun üçün yaratmışsan. Biz yaxşı adam olmağa yaranmamışıq. Bunu 100 dəfə demişəm. Biz yaranmamışıq ki, kamil insan olaq. Biz yaranmışıq ki, Allaha bəndə olaq və bu bəndəliyin dadını, ləzzətini çıxardaq. Vəssalam. Vəssalam. Bu bizdən bir tələb deyil. Bu bizim ruhumuzun ehtiyacıdır. Kim dinə tələb kimi baxırsa, din onu yoracaq. Kim dinə ruhi ehtiyaclarının cavabı kimi baxırsa, onda dindən ləzzət alacaq. Bunu keçmişdə bu misalı demişəm. Mən susamışamsa, bu su mənim üçün ləzzətə çevriləcək. Bu suyu verənə minnətdar olacam. Bir də var ki, zorla dilləsən, bu suyu içməlisən, dərman kimi. Bizim dindarlığımız bu ikinci növdəndir deyə biz yoruluruq. Bizim ruhumuzun bütün ehtiyacı Allahın bizə göndərdiyi yoldur. Allah bizim ruhumuza uyğun menyu təqdim edir. Deyib, biri namazdır, biri orucdur, biri həcdir, biri Kərbəladır, biri filan. Bu din daxili ehtiyacın qarşılığıdır, cavabıdır, əvəzidir. Və İmam Səccad əleyhissalam deyir ki, mən bunun üçün yaranmışam, məni bu işlə məşğul elə. Bu işlə məşğul elə. İcazə ver mənə Allahdan istəyir ki, hər an səninlə təmasda olum. Çünki bu mənim istəyimdir, tələbimdir. Sənin icazın lazımdır buna. Hər dəqiqə. Xüsusilə namaz zamanı. Bir işçini təsəvvür eləyin. Məsələn, bir işçidir, müdür bütün günü kamerayla, bütün günü gözünü çəkmədən onu izləyir. Arada da danışır, məsələn, qulaqcıq var, oyla daim təmasdadır məsələn. Bəzi vaxtlar olur ki, deyir, gəl yanıma, gəl yanıma. Mömin insanın halı belədir. Hər bir iş gördüyü də öz məşuqu ilə və Rəbbi ilə əlaqədədir. Çünki işlərini onun üçün görür. İşlərini ona bağladığı üçün hər şey ona ləzzət eləyir, bilirsiniz. Yoxsa özündə müstəqil heç nədə ləzzəti yoxdur. Ləzzəti varsa acısı var. Hər bir iş ona bağlandığıda ləzzətli olur, xoş olur. O hər an onunla təmasdadır. Amma namaz vaxtları necədir? Namaz vaxtları odur ki, gəl yanıma, o qaça-qaça gedir. Deyir, burada artıq başqa ləzzət alır, başqa zövq alır. İmam Səccad əleyhissalam deyir ki, mənə icazə ver, tez-tez yanıma gəlim. Boş vaxtım çox olsun ki, fürsət tapım, ruhum qala bilmir. Fürsət tapan kimi gəlim sənin dərgahına yönəlim, sənin qapına yönəlim, sənin qapına gəlim.